Bakı metropoliteninden iddialara cavab. Bakı metropolitenin keçici metro stansiyalarının tikintisində heç bir təhlükəyə yol verməyib. Oxu nöqtəzin məlumatına görə, bunu Bakı metropoliteni GSC-nin sədri müavini Hidayət Məmmədov jurnalistlərə açıqlamasında bildirib. Onun sözlərinə görə, əgər tikinti işləri zamanı qaydalara ciddi riayət olunmasaydı, böyük sayda insan tələfatlı olardı. Bunlar yoxdursa, demək tikinti işləri bütün normalara uyğun aparılıb. Böhtan atmaqla deyil. GS-nin rəsmisi qeyd edib ki, metropolitenin elə bir sahəsi yoxdur ki, normadan artıq işləməyə yol verilsin. Ümumiyyətlə, hərəkət təhlükəsizliyi ilə bağlı olaraq, işçiləri iş saatından bir dəqiqədən də artıq saxlamağa ixtiyarımız yoxdur. Biz bu hallara yol verə bilmərik. Xatırladaq ki, bundan əvvəl yerli Kiyevdən, metropolitendən işçilərinin rəhbərlərindən şikayət yeri alıb. Onlar iddia ediblər ki, metropolitendə işə qəbulda təcrübə peşəkarlıq nəzərə alınmır. Şikayətçilər bildiriblər ki, tuneldə və qatarda heç vaxt işləməmiş insanlar çalışırlar və onların fövqəladə hallarda qatarı necə idarə etməyə bilməməli sərnişinlərin həyatını təhlükəyə atır. Dinlədiyiniz üçün təşəkkürlər. Dinlədikdən sonra MİRTV kanalına abunə olmağı unutmayın.